Özünüz bilərsiniz. İstəyirsiniz çıxın, istəyirsiniz babura verin, kantofkiya verin babura. Vəssalam, qutardı getdi. Siz utanın. Mən niyə utanıram ki? Siz utanın. Ha qardaş, bu millətdən hara gedək biz? Bu xalqdan hara gedək biz? Mən niyə görə çıxırsan ki? Burada çoğulanların yaşayış şəraiti belə baldı bal. Mən bilirəm ki, mən ölsəm Almanya devleti mənim uşağıma məndən də yaxşı baxacaq. Zaten mən baxmıram ki.